Bismillahirrahmanirrahim. Ya eyyuhallazina amanu kutiba aleykumus siyam kema kutiba alellezina min qablikum leallekum tettequn. Ey iman getirenler, oruç tutmak size vacib oldu. Vacib oldu ki, yani yazıldı, kutiba aleykumus siyam. Oruç tutmak size yazıldı. Yani bu değişmez bir ilahi kanundur. Bu atalar sözüdür, bu misaldır. Bu kıyamete kadar yazılmış bir ilahi möhkem bir kanundur. Özü de tek size yazılmadı bu, tek size vacib olmadı. Sizden öncekilere de oruç tutmak vacib idi. Allah öz bendelerini ne için az görmek istiyordu, ne için az saxlayırdı? لَأَلَّكُمْ تَتَّقُونَ Belki təqvalı olasınız. Qədir gecələrinin günlərini yaşayırıq. İmam Zeynəl Abdin aleyhisselam dualarının birində buyurur وَأَلْهِمْنَ مَعْرِفَتَ فَزْلِهِ وَإِجْلَالِ حُرْمَتِهِ Allah, mənə ilham elə, mənə mərifət ver ki, bu ayın böyüklüyünü və hörmətini dərk eləyə biləm. وَتَحَفُّزَ مِمَّا هَزَرْتَ ف۪يهِ Və bu ayda sən haram elədiklərindən çəkinməyə mənə yardımcı ol, mənə kömək ol. Və əinnə ələ siyamihi bi kəfi cəvarihi ən məasik. Və bu ayda kömək el ki, mən oruç tuta biləm. Amma elə oruç tutum ki, o oruçluqda mən, o oruç halımda bütün bədən üzvlərindən oruc olum.